Milli Məclisdə müzakirələr zamanı irəli sürdüyüm təkliflərdən biri də vətəndaşlara vaxtından əvvəl pensiyaya çıxma hüququnun verilməsi idi. Belə ki, bir sıra hallarda vətəndaşlar kifayət qədər yüksək əmək olan sektorda çalışır və nisbətən böyük pensiya kapitalına malik olur. Amma pensiya kapitalından istifadə etmək üçün pensiya yaşını gözləmək məcburiyyətində qalır. Qeyd edək ki, hazırda pensiya yaşı kişilər üçün 65, qadınlar üçün 62 il 6 aydır. Fed.az Biznes və Maliyyə Xəbərdələri portalı xəbər verir ki, bu fikirləri deputat Vüqar Bayramov sosial şəbəkə hesabında yazıb. O bildirib ki, təklifi isə həmin şəxslərə vaxtından əvvəl pensiyaya çıxmaq hüququnun verilməsi və onların öz kapitallarından daha uzun müddət istifadə imkanlarının tanıdılmasıdır. Vaxtından əvvəl pensiyaya çıxmaq mümkün olarmı? Bu hansı hallarda reallaşa bilər? Beynəlxalq praktikada pensiya yaşı tam olmadan bu hüquqdan istifadə imkanları var. Bəzi ölkələrdə bu hətta pensiya kapitalına bağlanır. Orta pensiya kapitalından çox yığımları olanlar artıq vəsaitini öncədən almaq hüququna malik olurlar və bu zaman ekstra yığılmış vəsaitlər aylar üzrə hesablanmaqla vətəndaşa qaytarılır. Məsələn, ABŞ-da pensiya kapitalı çox olanlar daha tez müraciət edib pensiya alma imkanına malik olurlar. Digər metod isə pensiyada olan ayların sayının azaldılması və artırılması ilə bağlıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bu məsələ ilə bağlı artıq müzakirələr aparılır. Bu, daha çox minimum pensiya kapitalı yığmış vətəndaşlara tətbiq edilə bilər. Mövcud qaydalara əsasən, 144 ay orta pensiya müddəti kimi götürülür, yəni 12 il vurulsun 12 ay, bərabərdir 144 ay. Amma əgər təklif qəbul olunarsa, o zaman vətəndaş 65 yox 60 yaşda pensiyaya çıxmaq istəyirsə, 144 deyil, bu halda həmin 5 il üçün nəzərdə tutulan 144-ün üzərinə 5 vurulsun 12 ay, yəni 60 ay gələcək. Yığılmış pensiya kapitalı 204 aya bölünəcək. Bu, imkan verə bilər ki, vətəndaş 5 il tez, yəni 60 yaşında pensiyaya çıxsın. Amma bu halda yığım 144-də yox, 204-də bölünməklə aylıq pensiya məbləği müəyyənləşə bilər. Onun sözlərinə görə, büdcə müzakirələri zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu istiqamətdə davam etdiriləcəyini bəyan edib. Deməli, Azərbaycanda pensiya yaşı tam olmadan pensiyaya çıxmaq imkanı reallaşa bilər. Bankların kredit götürmək üçün digər tələblərindən biri də kredit götürənin yaş həddidir. 15 yaşından etibarən işləmək mümkün olsa da, banklar krediti minimum 18 yaşdan etibarən verirlər. Bu yaş bəzi banklarda 23-dən başlayır. Maksimum hər kim isə təqaüd yaşı əsası götürülür. Bu yaş hazırda kişilər üçün 65, qadınlar üçün isə iyulun 1-nədək 62,5, iyulun 1-dən isə 63 yaşdır. Buna baxmayaraq 73 yaşa dək də kreditin götürülməsi mümkün olan banklar da var. Lakin yaş həddinin 65 və ya 70 olması həmin yaşda kreditin götürülməsinin mümkün olduğu mənasına gəlmir. Nəzərə almaq lazımdır ki, kreditin son ödəniş tarixi bu yaşı keçməsin. ABB bankında yaş həddi 20-65, Axis bankda yaş həddi 23-67, AFB bankda 20-70, ASB bankda 18-65, Azərtüş Bankda 18-70, Bank of Bakıda 20-70, Bank Respublikada 20-73, BTB Bankda 20-65, Ekspres Bankda 20-65, Günay Bankda 22-62, Kapital Bankda 18-70, Naxçıvan Bankda 18-65, Paşa Bankda 21-60, Premium Bank 18-65, Rabita Bank 20-65, Turan Bank 20-65, Unibank 20-70, VTB Bank 21-60, Xalq Bank 20-70, Yap Kredi Bank 18-62, Yellow Bank 21-65, Ziraat Bank 22-65. Narkotik vasitələrin təsiri altında avtomobil idarə edirlər. Son vaxtlar belə sürücülərin saxlanması ilə bağlı xəbərlərə rast gəlinir. Hətta onların arasında marşrut xətti üzrə avtobus sürənlər də var. Bu isə təbii ki, cəmiyyətdə narahatlıq doğurur. Vətəndaşlar fikirləşirlər ki, belə halların qarşısının alınması üçün sürücülər mütəmadi yoxlamadan keçirilməlidirlər. Nəqliyyat üzrə ekspert Ərşad Hüseynov deyir ki, sərxoşluğun yoxlanmasında olduğu kimi narkotik vasitələrdən istifadə edənlərin də aşkarlanması iki cür aparılır. Ancaq qanun həmin şəxslərdə belə əlamətlərlə bağlı şübhələr yarandığı halda bu prosedura icazə verir. Cihazın nəticələri isə kağız daşıyıcıya çap olunaraq protokollaşdırılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev cür hallara qarşı mütəmadi yoxlamaların aparıldığını deyir.
Narkotik vasitələrin təsiri altında ictimai nəqliyyat vasitələrini idarə edən şəxslərə qarşı isə sürücülük hüququ 2 il müddətinə məhdudlaşdırılmaqla 15 gündən 1 aya dək müddətə inzibati həbs tətbiq olunur. Azərbaycan Respublikası Əmək Qanunvericiliyində qadınlar üçün bir sıra güzəştlər nəzərdə tutulub. Qadınlara və sosial müdafiəyə ehtiyacı olan digər şəxslərə əmək münasibətlərində güzəştlərin, imtiyazların və əlavə təminatların müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Əmək Qanunvericiliyində qadınlar üçün nəzərdə tutulmuş digər güzəştlər. 1. Əmək Məcəlləsinin 52-ci maddəsinə görə əmək müqaviləsi bağlanarkən hamilə və 3 yaşına çatmamış uşağı olan qadınlara sınaq müddəti müəyyən edilmir. 2. Qanunvericiliyə əsasən işçilərin peşəkarlıq səviyyəsinin yoxlanması, ixtisasına, sənətinə müvafiq olaraq onların tutduğu vəzifəyə uyğun olduğu aşkara çıxarmaq məqsədi ilə işçilərin attestasiyası keçirilə bilər. Əmək Məcəlləsinin 66-cı maddəsinə əsasən hamilə qadınların, uşağın 3 yaşına dək sosial məzuniyyətdə olan və həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə müvafiq vəzifədə çalışan qadın işçilərin attestasiyası keçirilmir. Qeyd 1. Qanunvericiliyə əsasən Azərbaycan Respublikasında dövlət ümumi təhsil müəssisələrində işləyən və Azərbaycan Respublikasının praktik, tibb və ya əczaçılıq fəaliyyəti ilə məşğul olan qadın işçilərin sertifikasiyası da 66-cı maddənin tələblərinə uyğun aparılır. 3. Əmək Qanunvericiliyində uşaqlı qadınlar üçün əlavə məzuniyyətlər nəzərdə tutulmuşdur. Əmək Məcəlləsi 117-ci maddə. Əsas və əlavə məzuniyyətlərin müddətindən asılı olmayaraq 14 yaşına dək işi 2 uşağı olan qadınlara 2 təqvim günü, bu yaşda 3 və daha çox uşağı olan, həmçinin sağlamlıq imkanları məhdud uşağı olan qadınlara isə 5 təqvim günü müddətində əlavə məzuniyyət verilir. Həmçinin uşaqları övladlığa götürmüş şəxslərin də yuxarıda qeyd olunan müddətdə əlavə məzuniyyət hüququ vardır. Qeyd ki, bu maddə ilə müəyyən edilmiş əlavə məzuniyyət hüququ müvafiq təqvim ilinin sonuna dək uşaqlardan birinin 14 yaşı tam olduğu hallarda da saxlanılır. 4. Bioloji valideynlərlə yanaşı uşaqları övladlığa götürmüş qadınların məzuniyyət hüquqları da Əmək Məcəlləsində öz əksini tapmışdır. Əmək Məcəlləsi 126-cı maddə. Belə ki, 2 aylığa dək uşağı övladlığa götürən yaxud övladlığa götürmədən böyüdən qadınlar doğuşdan sonra müəyyən edilmiş 56 günlük sosial məzuniyyətdən, həmçinin Əmək Məcəlləsinin 117-ci maddəsi ilə müəyyən edilmiş əlavə və 127-ci maddəsində nəzərdə tutulmuş qismən ödənişli məzuniyyətlərdən istifadə etmək hüququna malikdir. Uşağa bilavasitə qulluq edən valideynlərdən biri yaxud ailənin başqa üzvü uşağın 3 yaşı tam olana dək ona qulluq etməkdən ötürü qanunvericiliklə müəyyən edilmiş məbləğdə müavinət verilən qismən ödənişli sosial məzuniyyət almaq hüququna malikdirlər. 5. Həmçinin işçilər öz xahişləri ilə də məzuniyyətə çıxa bilərlər. Bu zaman 16 yaşına dək uşağı olan qadınlara və ya tək valideynlərə, qəyyumlara, himayədərlərə 14 təqvim gününə dək ödənişsiz məzuniyyət verilir. Qeyd 3. 14 yaşına dək 2 və daha çox uşağı olan və ya sağlamlıq imkanları məhdud uşağı olan qadınlara əmək məzuniyyəti öz arzuları əsasında onlar üçün əlverişli olan vaxtda verilə bilər. Ötən sutka ərzində erməni silahlı birləşmələri tərəfindən ümumilikdə 9 dəfə təxribat xarakterli silahlı insident törədilib. Müdafiə Nazirliyi xəbər verir ki, bunlardan ikisi Azərbaycan-Ermənistan dövlət sərhədinin Qarakilsə rayonunun Saybalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atəşə tutmaqla baş verib. Digər 7 insident isə Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Tərtər, Ağdam, Xocavənd və Xocalı rayonları istiqamətlərində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutmaqla qeydə alınıb. Bütün hallarda ordumuzun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Azərbaycan ordusunun hərbi qulluqçusu minaya düşüb. Bununla bağlı Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, iyulun 26-sı axşam saatlarında Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İspəndiyarov Vüqar Tofiq oğlu xəsarət alıb. O, dərhal hərbi tibb müəssisəsinə təxliyə edilib. Qeyd edək ki, Vüqar İspəndiyarov polkovnik rütbəsi daşıyır və briqada komandiridir.